3 nöqtə ərazisinin zirvəliyindəyik. Gördüyünüz yol bu ərazidən Zəngəzur mahalımızla üzü Naxçıvana gedən yoldur. Araç çayımız bu istiqamətdə gördüyünüz o yaşayış məntəqəsi də Araç çayının qırağındakı Cənubi Azərbaycanımızın ərazisi. O yolda hazırda İran ərazisindən Araz qırağı Naxçıvan istiqamətinə gedən yoldur. Gözəl Azərbaycanımız. Hələlik qəlbi yaralı, inşallah nə zamansa ümidimizi itirmirik, bütöv Azərbaycanımız olar.